Azərbaycan Fövqəladə Hallar Nazirliyi Mülki Müdafiə Qoşunlarının komandanı İlham Abdullayev 20 noyabrda Şuşa şəhərində Rusiya Federasiyası Fövqəladə Hallar Nazirliyi Beynəlxalq Fəaliyyət Departamentinin rəisi Vladimir Salavyovla görüşüb. Görüşdə Azərbaycanın Dağlıq Qarabağ bölgəsində humanitar məsələlər, o cümlədən elektrik enerjisi, qaz təchizatı və rabitə xətlərinin bərpası məsələləri müzakirə edilib. Tərəflər əməkdaşlığın davam etdirilməsi məqsədi ilə mütəmadi əlaqə saxlanılması barədə razılığa gəliblər.